Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. İnqilab tərəfdə Ximqaradoq deyilən ərazidə 20 mərtəbəli binanın 19-cu mərtəbəsində 4 otaqlı, müqabilədə 150, kupsada 135 kvadratlıq, 2 dolu əşyalı bir mənzilimiz satışa çıxıb. Hörmətli izləyicilər, alıb olmayanlara ev qismət eləsin, buyurun, baxın, sona qədər izləyin ki, haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram, bak gördüyünüz kimi, bak buradan giriş hissəsidir, birbaşa qapıdan içəri giririk. Burada zalla mətbəx studiya gedir, yəni ikisi bir yerdədir. Evi ev sahibi özünə təmirlətdirib, çox gözəl zövqlə təmirlətdirib, əşyalar demək olar qalır, bir dənə elektronikləri çıxmaq şərti ilə. Ev həm də hörmətli izləyicilər, skvazin yox salıyor, demək o tərəfində də, bu tərəfində də, evin dalından qabağında balkon var, açıqdır, havalanmaya da uyğundur. Gördüyünüz kimi, buradan birbaşa, zaldan bir, ayrıca bir balkona çıxışıdır. Panoraması düz şəhərə baxır, gördüyünüz kimi. Mətbəx mebelləri, həm də mətbəx genişdir, əlverişlidir. Elektronikləri çıxmaq şərtilə bütün nə varsa evin içində olar, qalır demək olar. Gördüyünüz kimi də ev ürəyə çandır, genişdir. Demək, əlavədə, buradan əlavədə 3 dənə yataq otağı var. Əlavədə geniş bir dənə də sanuzeldir. İndi buradan keçirik. Sanuzel hissəsinə, birinci sanuzeldə göstərəm sizə. Bax, bu sanuzeldə geniş, əlverişli ürək açandır. Genişlik göz qabağındadır. Buradan keçirik bir yataq otağına. Yataq otağı burada demək olar, təmir qaydasındadır. Sadəcə alan adam burada öz istədiyi kimi bir dənə aboyları dəyişə bilərlər. Yəni, çoxdan təmir olmuş bir evdir. Buradan da, baxın, bu otaqdan da balkona çıxışı var, gördüyünüz kimi də, yəni bəyəqləri qeyd elədim, tam havalanma uyğunu sıxıcı bir evdir. Keçirik buradan. Bir uşaq otağına, burada uşaq otağıdır. Yenə qeyd edim, tam ipoteka yararlı kupsarı bir mənzildir, 135 kvadrat. Tam sənətdədir, 150 kvadratda elə bir müqabilədədir. Çünki burada kupsa verilən hörmətli izləyicilər balkonları da sanuzeldir. Yəni, sənədə daxil eləmirlər. Bunu nəzərdə satırım, bəzən sorular verilər ki, niyə belədir? Yəni, bunları nəzərdə satırım ki, kupsa verilən də salınmır. Burada bir yataq otağıdır. Gördünüz şimdi hər şey qaydasında. Təmirlər, yəni yuxarı tavallar zaten hamısı qaydasında, sadəcə burada bir dənə aboyları siz öz nəzər ala bilərsiniz. Bu qapılardır, təmiz keyfiyyətli taxta qapılardır, keyfiyyətli qapılardan istifadə olunub. Yeri də gözəl yerdir, şəhərə düz panoraması var. Hörmətli izləyicilər, demək, yenə qeyd edirəm, bu mənzil, demək, Ximqaradoq deyilən, İnqilabda Ximqaradoq deyilən ərazidə yerləşir. 135 kvadrat tam paketli kupsarı ipoteka yararlı evdir. Kimlərsə evin satmaq istəyirsə 055-389-38-08 nömrəsi ilə əlaqə saxlasın, evlərin satılmağına köməklik göstərə bilərik. Evlər kodlaşdırır, kodlar götürmək yaddan çıxmasın, hörmətli izləyicilər, zəng vuran zaman mütləq kodları demək lazımdır. Bu evin də start qiyməti əvvəl 290 min olub, indi 270 minə promonu birbaşa indirilib, təcili satılır. 270 minə indirilib. Yenə də hörmətli izləyicilər, yenə də ev sahibi ilə görüşmək lazımdır. Real alıcı olsa, müştəri olsa birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözlə ev sahibi deyəcək. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin. Amin.